Yer kürəsində C1 səviyyəli geomaqnit qasırğası başlayıb. Qasırğanın bir neçə gün davam edəcəyi gözlənilir. İzmiran Kosmik Hava Proqnozları Mərkəzinin mütəxəssisi Maria Abuninaya C1 və digər səviyyəli maqnit qasırğalarının sağlamlığa necə təsir edə biləcəyindən danışıb. Ekspertin fikrincə, C1 minimum göstəricidir. Uzun müddətli statistikaya görə onlar orta hesabla həftədə bir dəfə baş verir. Əksər insanlar üçün bu səviyyəli fırtınalar diqqətdən kənarda qalır. Onlar heç bir şeyə təsir etmir, sağlamlığa zərər vermir. Qeyd edək ki, mütəxəssislər bu qasırğaların təsirini hiss edən həssas insanlara bir neçə məsləhət verir. Belə günlərdə meteo həssas insanlar baş ağrılarından əziyyət çəkir, oynaqların ağrımasından, qan təzyiqinin qeyri-sabitliyindən şikayətlənirlər. Sağlamlığınızı qorumaq üçün daha az əsəbi olmağa çalışmalı, spirt və siqareti dayandırmalı, daha çox su içməlisiniz.